Qubada suvarma sistemləri idarəsi tərəfindən suvarma suyunun sahələrə vaxtında və itkisiz çatdırılması istiqamətində işlərin görülməsinə başlanılıb. Suvarma sularına səmərəli istifadə etmək məqsədi ilə Qubada olan suvarma kanalları və çay məcralarının lildən təmizlənməsi və tənzimlənməsi işləri aparılır. Quba Suvarma Sistemləri İdarəsinin xidməti ərazisi 26.033 hektar sahəni əhatə edir. Sahələrin suvarma suyuna olan tələbatı rayon ərazisindən keçən dağ çaylarından, Samur Abşeron kanallarından, eləcə də 60 ədəd subarteziyan quyusundan qaldırılan su hesabına ödənilir. Suvarma suyunun su mənbələrindən götürülərək təsərrüfatlara çatdırılmasında 363.4 kilometr açıq və 192.9 kilometr qapalı boru olmaqla 556.3 kilometr uzunluğunda suvarma şəbəkəsindən istifadə olunur. Ağçayın çay yatağında 2024-cü tədbirlər planına uyğun olaraq nəzər təmizləmə tədbirləri həyata keçirilir. Təsərrüfat sahiblərinin dayanıqlı və fasiləsiz suvarma su ilə təmin edilməsi məqsədilə idarənin mexanizmləri vasitəsilə 437.4000 kub metr həcmində kanalların lildən təmizlənməsi tədbirləri görülür. Valla uzun tövsiyələr də verilib. Əksəriyyəti var bu dəqiqə damcı sistemində keçir. Təzə bağlar əkirlər, quyularımız var. Hamısındakı quyular bu dəqiqədəki gedib var, quyu üstündə var, çəkilişlə aparsanız hamısı doludur. Hazırki dövrdə 363.4 kilometr açıq suvarma şəbəkəsi mövcuddur. Bunun 119 kilometri beton suyə alınmışdır. Biz növbəti il ərzində də bir neçə kanalın beton suyə alınması üzrə təkliflər vermişik. İnşallah yaxın zamanlarda bu kanalların beton suyə alınması üzrə tədbirlərə başlanacaqdır. Hazırda 2024-cü ilə hazırlıq məqsədi ilə lildən təmizləmə tədbirləri davam etdirilməkdədir. Rayon ərazisindən keçən çayların daha çox təhlükə gözlənilən hissələrində sel və daşqınlardan mübarizə məqsədi ilə çay məcralarda təmizləmə tədbirləri görülür. 2023-cü ilin istismar tədbirləri planına uyğun olaraq rayon ərazisindən keçən çaylarda 823.6000 kub metr həcmində məcra təmizləmə tədbirləri görülüb və hazırda davam etdirilməkdədir. Elvin Qudratov, Aydın Adgözəlov, bu gün informasiya proqramı üçün.